Xalqımızın dəstəyindən razıyam. İlk növbədə məhkəməyə gələn çoxlu sayda adamlar gəlir məhkəməyə. O insanlara öz təşəkkürümü bildirirəm. Açıq deyək ki, bu qədər adamın Azərbaycanda məhkəmələrə gəldiyini görməmişdik. Nə mən, ya deyin ki, elə siz də görməmişsiniz. İndi həqiqətən çox adam gəlir məhkəmələrə və bu mənə bir mənəvi siyasi dəstəkdir. Amma tək bundan ibarət deyil dəstək. Yəni, yüz minlərlə insan məhkəmə prosesini, orada mənim elədiyim çıxışlar, müstəqil medianın yaydığı paylaşımlar vasitəsilə diqqətdə saxlayırlar və hər dəfə demək olar ki, məhkəmə ilə bağlı materiallar 500 min, 1 milyon arası insana çatır. Müxtəlif platformaların hamısını mən nəzərdə tuturam. Bizim müvafiq strukturlar onu araşdırırlar. Facebook-da, YouTube-da, Instagram-da, TikTok-da, X platformasında hamısını hesablayanda təqribən ortalama 500 min, 1 milyon arası insan hər həftə bu məhkəmə prosesini diqqətdə saxlayır. Bu çox böyük bir diqqətdir və prosesi diqqətdə saxlayan insanların mütləq əksəriyyəti trollar və bir də indi bir neçə yüz nəfər adam var ki, o qərəzli adamların təsirinə düşüblər. Demək olar ki, onları biz ad-bad tanıyır artısa. Deməli, trollar və həmin adamlar istisna olmaqla mütləq əksəriyyətdən mən bu prosesdə mənəvi siyasi dəstək görürəm. Ona görə bu möhtəşəm dəstəkdir. Mən hər kəsə təşəkkür edirəm. Eyni zamanda cəmiyyətdə hələ də sözünü deməkdən çəkinməyən siyasətçi, ekspert, jurnalist, ictimai xadim, onlar da mövqe bildirirlər. Çox az sayda müstəqil fikirli ziyalılar qalıb, onlar da mövqe bildirirlər. Və yeri gəlmişkən, bu cəmiyyəti, bu proses həm də bir rentgen eləyir. Biz onu müşahidə edirik ki, kimlərin danışmaq haqqı, hüququ özündə qalıb, kimlər nələrinsə müqabilində danışmaq, etiraz eləmək haqqını, hüququnu artıq hökumətə veriblər. Bilirsiniz, yəni bu söhbət Əli Kərimliyə simpatiyası olub-olmamaq məsələsi deyil. Əli Kərimli yaxşı yoxsa pis siyasətçi saymaq məsələsi deyil. Böyük bir partiyanın lideri qondarma ittihamla həbs olunur. Və burada demokratiyadan yana, ədalətdən yana, ölkənin gələcəyinin demokratik olmasından yana olan insan Əli Kərimli sevməsə belə ona etiraz eləməlidir, əgər o müstəqildirsə, o hüququ varsa, o müstəqilliyini verməyibsə nəyinsə müqabilində rejimə. Ona görə də biz görürük ki, vaxtilə uzun müddət Azərbaycan cəmiyyətində müstəqil kimi tanıdığımız ziyalılar, ictimai xadimlər, yazarlar vardı ki, onlar artıq o ixtiyarlarını itiriblər. Onlar artıq heç nəyə etiraz edə bilmirlər. Burada söhbət təkcə Əli Kərimliyə münasibətdən getmir. Hökumət hansı addımı atır atsın, o adamlar danışmaq və etiraz eləmək haqqını itiriblər. Beləliklə, ölkədə danışmaq, yazmaq hüququnu özündə saxlamış vətəndaş cəmiyyətinin, ziyalıların, ekspertlərin dəstəyini hiss edirəm və hamısına təşəkkür edirəm. Geniş ictimaiyyətin, yüz minlərlə insanın prosesi diqqətdə saxlamaqlarını görürəm, qiymətləndirirəm, minnətdaram. Məhkəmələrə gələn həmin o çox sayda insanlara hədsiz minnətdaram və bu real bir hazırkı zamanın qüvvələr nisbətinə baxışdır. Baxır biz indi buna haradan baxaq? Əgər deməli biz o mövqeydən baxsaq ki, Azərbaycan hakimiyyəti Azərbaycandan, Türkmənistan, lap belə minimum tutaq ki, Orta Asiya digər ölkələrinin standartını bərqərar eləmək istəyir, Rusiya, Belarus standartını bərqərar eləmək istəyir, bu məhkəmə və məhkəməyə reaksiya göstərir ki, şükürlər olsun ki, bizim hələ o ölkələrə çatmağımız üçün böyük məsafə var. Elə asan olmayacaq. Hətta daha bir neçə, hətta onlarla əlavə həbsdə bizi o standarta aparıb çıxara bilməyəcək. Çünki ən azı geniş ictimaiyyət gördü ki, bəli, vətəndaş cəmiyyəti sarsıdıla bilib, çünki orada fərdlərin üzərində qurulub vətəndaş cəmiyyəti, media sarsıdıla bilib, amma Azərbaycan xalq cəbhəsi ayaqdadır. Azərbaycan xalq cəbhəsi partiyasının strukturları ayaqdadır. Bunu hər kəs görür. Və ona görə də deməli, bu baxımdan, əgər biz məsələyə baxsaq ki, ölkəni Türkmənistanlaşdırma perspektivi nə qədər realdır, biz burada görəcəyik ki, yox. Hətta bu qədər represiyalardan sonra da 300 nəfərdən artıq siyasi məhbus və üstəlik də müxalifət partiyasının sədri də həbs olunacağı təqdirdə yenə də tam olaraq Türkmənistanlaşmanı yarada bilməyəcəklər. Bu bizim cəmiyyətimiz üçün bir komplimentdir ki, deməli, Azərbaycan cəmiyyətinin demokratik potensialı yüksəkdir. Bu nöqtəyi nəzərdən baxsan, müsbətdir reaksiya. Yox, əgər başqa bir nöqtəyi nəzərdən baxsan ki, həqiqətən də
azad olmaqdan ötürü fürsət axtaran bir xalqı təsəvvür eləsən, o baxımdan açıq deyək ki, hələ də xalqımızın böyük əksəriyyəti o böyük dəyişikliklər üçün fürsət axtarana oxşamır. Çünki, baxın, mən dedim axı, əlimizin altında hazır monitoring materialları var. 500 min, 1 milyon arası insan hər həftə məhkəmə prosesini izləyir. Amma onların mütləq əksəriyyəti özünə borc bilmir o məhkəmələrə gəlməyə. Onlar sadəcə sosial şəbəkələrdən, müxtəlif platformalardan prosesi izləyirlər. Bəli, bicanə deyirlər, bəli, hökumətə qarşıdırlar. Mənə qarşı bu haqsızlığı pisləyirlər. Eləcə də təkcə məndən getmir söhbət. Tofiq bəyə, bütün siyasi məhbuslara olan münasibəti yəqin ki, həmin kontingent pisləyir. Amma mən etiraf edirəm ki, məhkəmənin qarşısına gəlib, birbaşa, adı ilə, familiyası ilə sinəsini qabağa verib, ekranlardan yayınmadan, mənim həbs olunma ehtimalıma etiraz edənlərin böyük əksəriyyəti cəbhəçilərdir. Deməli, cəmiyyət hələ də o həddə gəlib çatmayıb ki, o xilası üçün əslində bir bu prosesi bəhaniyə çevirsin. Aydındırmı? Onu mən etiraf edirəm ki, hələlik toplumumuz bu fürsəti, bu yaranmış, mən bunu təsadüfən işlətmirəm, təsadüfən ağzımdan çıxmır fürsət. Bəli, dəyişikliyi istəyən millət üçün, milyonların arazi olan millət üçün fürsətdir. Belə olur da, insanların deməli, belə deyək, hərəkətə keçməsi, müxalifət elektoratının hərəkətə keçməsi, çox uzağa getmək lazım deyil ki, qonşuluqda biz Ermənistanda bunu görmüşük. Cəmi 4-5 saat lazım oldu ki, 50 min insan Paşinyanın həbsindən sonra Respublika meydanını doldursun. İndi orada başa düşən, dərhal indi 5-10 trol ya çıxacaq ortalığa ki, yox, bu sənə dəstək deyil, millət neynəsin? Bir başqasını dəstəkləsin. 315 nəfər adam həbs olun. Həbs olunmayanları dəstəkləsin. Deməli ki, biz hələ ki, o qətiyyətli addıma xalq olaraq təəssüf ki, hazır deyilik. Nə həbsdəkilərdən ötürü, nə də hələ azadlıqda olanlardan ötürü biz hələlik kütləvi şəkildə dəyişikliklər üçün o addımı atmırıq xalq olaraq. Deməli ki, biz hamımız o istiqamətdə işləməliyik. Hamımız birlikdə, baxın, mən sizdən özümü sizdən ayırmıram. Hamımız birlikdə, bu bizim üçün bir ev tapşırıq olmalıdır ki, xalq olaraq. Əgər bu tək adam hakimiyyətindən xilas olmaq istəyiriksə, əgər bu ölkənin önünün açılmasını istəyiriksə, bu ölkədə ədalətin, hüququn ayaqlar altında tapdalanmasına bir son qoymaq istəyiriksə, biz hamılıqla bir-birimizlə işləyib danışmalıyıq ki, axı, dünyanın heç bir millətinə kənardan gətirib demokratiya yarmağan eləməyiblər ki, hansısa bir məqamı fürsətə çevirib, həmin xalqların hamısı meydanları doldurublar. Dinç etiraz aksiyaları ilə hökumətləri onların iradəsi ilə hesablaşmağa məcbur edirlər. Və biz də günün birində onsuz bundan keçəcəyik. Başqa bunun yolu yoxdur. Onsuz da günün birində Azərbaycan xalqı dinç mübarizəsi ilə, amma kütləvi mübarizəsi ilə hakimiyyəti məcbur edəcək ki, onunla hesablaşmağa. Amma bugün əgər xalqımız o həddə deyilsə, deməli bizim hamımız üçün ev tapşırığı nədir? Xalqımızı, bir-birimizi hərəkətə keçməyə, daha dinamik olmağa, daha cəsur olmağa, daha qətiyyətli olmağa bir-birimizi inandırmalıyıq ki, yaranacaq fürsətlərdən maksimum istifadə edək, ölkədə dəyişiklikləri sürətləndirək.